dünyada ən çox müzakirə olunan iki yağ var. Soya yağı var və palma yağı var. Və palma yağını istehsal edənlər deyirlər ki, bu xeyirlidir. Soya yağını istehsal edənlər deyirlər, bu xeyirlidir. Bəs görəsən, həqiqət hardadır? Yəni, bu yağların tərkibi həqiqətən ziyanlıdır, yoxsa müəyyən qüvvələr onları bazara buraxmamaq üçün belə bir şayələr buraxırlar, nə edirlər, bunun altında nə durur? Xəbərin olsun, komandası hər zaman olduğu kimi bu qaranlıq məsələyə də işıq tutub, gəlin materiala baxaq. Məhsul alarkən çox vaxt tərkibində palma yağı olub-olmaması ilə maraqlanırıq. Çünki insanlarda onun ziyanlı olması barədə fikirlər var. Palma yağını gizlətmək üçün qidanın tərkibində bitki yağı ya palma turşusu və bu kimi adlar yazılır. Bundan başqa element 11 və 15 nömrəli kodlarla da qeyd olunur. Bəs ümumiyyətlə palma yağı bugün daha çox rəf ömrü uzun olan məhsullarda istifadə olunur və xüsusilə də yüksək istiliyə verildiyi üçün 200 dərəcədən yuxarı istiliyə məruz qaldığı üçün tərkibində doymuş yağların miqdarı daha çoxdur. Doymuş yağlar da hidrogenləşdirilmiş yağlar deməkdir. Bəzən olur ki, İnsanlar məhsulların tərkibində palma yağının olub-olmadığını bilmirlər, çünki müəyyən adlarla tərkibində qeyd olunur. Bəzən tam açıq şəkildə palma yağı yazılır, bəzən artıq heç palma yağı da yazılmır, hidrogenləşdirilmiş bitki yağı şəklində yazılır. Palma yağının insan səhhəti üçün hansı zərərləri var? Birinci növbədə ürək-damar sisteminin pozulmasına, damar tıxanıqlığına, ürəyin işemik xəstəliyinə və eyni zamanda xərçəng yaradan bir maddələrin çox olduğuna görə xərçəng yaratma riski və ya xərçəng xəstələrinin daha sürətlə xəstəliyin inkişafına səbəb olur ki, bunlara diqqət etmək lazımdır. Xüsusilə də 20 yaşa qədər olan gənclər daha ehtiyatlı olmalıdır. Çünki 20-25 yaşa qədər orqanizm daim inkişaf prosesində olduğuna görə yağ da orqanizmə vacib olan makro elementlərdən hesab olunur və bunu keyfiyyətli yağdan almalıdır. Sağlamlığımızı qorumaq üçün təbii bitki yağlarından və kərə yağı ondan istifadə etmək daha məqsədə uyğundur. Zenfira Rəcəb, Nərmin Səfərli, Ramin İsmayılov.